Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. EA Partiyasının başkanı Meral Akşener Qərbi Zəngəzurda yeni terror ocağından danışıb. EA Partiyasının parlament fraksiyasında çıxışında o, Türkiyəni bu terror təşkilatına qarşı gecikmədən önləyici tədbirlər götürməyə çağırıb. Səbəb isə Asala ideologiyasını söykənən yeni terrorçu erməni təşkilatı BOMA Qərbi Zəngəzurda təlimlər keçirir. BOMA Azərbaycanla və Türkiyə ilə asimetrik savaş aparmağa hazırlıqlar görür. Terrorçu təşkilata gənclər və hətta az yaşlılar cəlb edilirlər. Onlara terror təlimləri ilə yanaşı, anti-türk faşist ideologiyası aşılanır. Yeni Sabah məlumat verir ki, bunu Azərbaycan Media Hüququ İnstitutunun yaradıcısı, uzun illərdir Avropada yaşayan Azərbaycanlı ictimai siyasi fəal Rəşid Hacılı sosial şəbəkədə yazıb. Rəşid Hacılı qeyd edib ki, indiki dönəmdə terrorçu təşkilat Qərbi Zəngəzurdan keçəcək nəqliyyat dəhlizini əngəlləməyi planlayır. Meral Akşener'in dediyinə görə, yeni erməni terror təşkilatı BOMA PKK ilə sıx əməkdaşlıq etməkdədir. İranın da BOMA ilə işbirliyini istisna etmək olmaz. BOMA'nın əvvəllər erməni işğalçı korpusu tərkibində Qarabağda döyüşmüş, SSRİ Hərbi Kəşfiyyat Baş İdarəsi xüsusi təyinatlılarında işləmiş Vova Vartanov soyadlı idmancı yaradıb, göründüyü kimi BOMA böyüyüb, başqa terrorçu təşkilatlarla işbirliyi qurub. Zəngəzurda Türk əhalinin qırılması, etnik təmizlənməsini həyata keçirmiş Andronik, sonra Qaregin Müjdənin ideologiyası ilə silahlanıb, artıq Zəngəzurda terror bazası qurublar. Rusiya sülh məramlıları rəsmi olaraq 2025-ci ilin noyabrına qədər Qarabağda qalmalıdırlar, bu məsələ danışıqlar zamanı həll ediləcəklər. Bunu Rusiya Prezidenti Vladimir Putin Qırğızıstana səfərinin yekunlarına dair mətbuat konfransında söyləyib. Formal olaraq sülh məramlılarımız orada 2025-ci ilin noyabrına qədər qalacaqlar və biz, əlbəttə ki, tərəfdaşlarla dialogda yaxın gələcəkdə nəyi və necə edəcəyimizi müəyyənləşdirib həll etməli olacağıq. Buna danışıqlar zamanı qərar verəcəyik, Putin qeyd edib. Rusiya Federasiyasının prezidenti əlavə edib ki, 2020-ci ildə Rusiya sülh məramlılarının Qarabağ ərazisində olması ilə bağlı razılaşma yarananda onların mandatı yalnız atəşkəs rejiminə nəzarət etmək olub. Qarabağın statusu nəhayət müəyyən edilmədi və Ermənistan Qarabağın Azərbaycanın bir hissəsi olduğunu tanıyanda məlum oldu ki, bizim sülh məramlılarımız, şübhəsiz ki, Azərbaycan Respublikasının ərazisindədirlər və təbii ki, indi də düzünü desək, Erməni əhalisinin köçü ilə bağlı çətin hadisələrdən sonra vəziyyət tamamilə dəyişdi, Rusiya lideri etiraf edib.